Hörmətli izləyicilər, hər birinizi döyüş bölgəsindən salamlayırıq. Hal-hazırda gördüyümüz kimi döyüş davam edir. Azərbaycan ordusu ermənilərə ağır zərbə vurmaqdadır. Artilleriyadan atışlar davam etməkdədir. Bugün səhər saatlarında Tərtərin mərkəzinə atılan mərmi nəticəsində bir nəfər mülki şəxs həlak olmuşdur. Bununla bərabər ermənilər deməli şəhərin mərkəzini və kəndləri vururlar. Hal-hazırda ordumuz ermənilərə bax bu dəqiqələrdə mərmilər yağdırırlar. Yəqin ki, səsini eşitdiniz bu mərmilərin. Bu, Azərbaycan ordusunun mərmisi idi. Deməli, ermənilər bugün səhər saatlarından başlayaraq bütün cəhbə boyu ərazilərdə mülki şəxslərin evlərini vurmağa davam edir. Müdafiə Nazirinin verdiyi məlumata görə Ermənistan Silahlı Qüvvələrinin bir neçə silah sursatı və döyüş texnikaları ələ keçirilib. Hal-hazırda döyüşlər intensiv olaraq davam edir. Sizinlə mən idim bölgədən Teymur Kərimov. Hayır, kokum der mamaya butsa. Elektrikin nerede kaşı geçtiniz? Elektrikiniz bu sürüyor. Kokum der kroşu. Gördüğünüz gibi ordumuz hal-hazırda düşmene zərbələr indirir. Kənd camatı da öz yerindədir. Hal-hazırda gördüğünüz gibi ordumuzun ermənilərə attığı ateşleri izleyirlər. Herkes buradadır. Hal-hazırda döyüş intensiv olarak devam edir. Döyüş bölgəsindəyik. Kənd camatı da əhval rüyası yerində hamı həmən möhtəşəm görüntülər izləyir. Şuanı gözləyirik. Şuada yemişməyi gözləyirik. Ordumuza eşq olsun. Halal olsun. Prezidentimizə təşəkkür edirik. Erdoğan'a halal olsun. Öpürük onu. Doğrudan da kişidir, müsəlmandır. Elə dövlət bizə lazımdır. Elə qurban olaq bu dövlətə də, o dövlətə də. Hər ikisi də bizim qardaşlardır, əlbəttə ki, hamısını dəstəkləmək lazımdır. Bugünkü gündə fəxrimizdir, biz ondan fəxr edirik, hər bir ikisi ilə də. Yəni, bugün bizim bütün hamı, bütün millətin sevinçli günləridir. Allah'ın olsun. Mən dünən bir şeyin şahidi oldum, həqiqətən qürur vericidir, sosial şəbəkə hesabından yazdım. Bu dünyada mən iki xalqı, belə deyək də, gülə-gülə ölümə gedən görmüşəm, sırf vətən üçün. Biz Ermənistan cəmatı o iki millət, iki devlet bir millet olan Azerbaycan ve Türk'tür. Həqiqətən nə? Göz görə-görə ölümə gedir bu xalq. Baxırsınız, deməli Rusiyada hansısa bir talk show'da aparıcı erməni pərəz buna gətirib saxta kadr verirlər ki, baxın, erməni xalqı görür, müharibəyə nətər gedir. Bir dən baxır ki, Azərbaycan bayrağı. Deyirək, bu Ermənistan deyirək, Azərbaycandır. Məni anladırsınız. Təsəvvür edirsiniz ki, ermənilər bizim videolardan belə dünyada özlərinə tərəfdaş toparlayırlar ki, biz müharibəyə belə gedirik. Onlarda bir dənə əsker görün gülə-gülə gedirmi? Valla getmir. Xeyr, getmir. Bir nəfər hamısı da geri qaçır. Bilirsin niyə? Onların qorxusu tək gücsüz olmaları deyil, həm də haqsızdırlar. Çünki yadın torpağından mübarizə aparırlar. Yox, özümüz, əsrimiz Ermənistanlıdır, Vedi Basardanıq, Abbasqulu bəyin nəsrindənik. O torpaqdan belə yiğitlər gəlib bu torpağa düşübdür. Bu torpaqda da heç nədən qorxmuruq. Yenə də bizim bütün qız, gəlin, nə qədər xalqımız var, hamısı kətdədik. Heç bir nəfər kətdən çıxmayıb, Allah. Bizim kətdən bir nəfər də, nə Sarıvdan, nə buradan, nə Qaradağlıdan, heç bir, ya, heç bir kəs. Hamı öz evində, öz eşiyindədir. Onlar nə küçükdür, onlardan qorxaq biz. Onlar hələ tülküdür, hələ onların küçük olmağına çox var. Dovşan kimin yuvalarda gizlənirlər. Çıxın, ay dovşanlar oradan, çıxın, öz xarabaya gedin, nə qoy çıxsınlar. Düşünürsünüzmü Qarabağdan sonra növbəti hədəflərimiz Qərbi Azərbaycan işğaldan azad olması? Bəli, 100%, 100%. Bu dövlətimizə biz inanırıq, bu dövlətimiz yaxşı dövlətdir. Xainlarımız qoyur, rədd olsun buradan. Xainlarımız olmasa dövlətimiz doğrudan da torpağı azad eləyəcək. Ar olsun xainlara, ar olsun. Dövlətimizə halal olsun. Var olasın. Sağ ol. Sağ ol.